içindeki güneşi vur. Narkotika yok de. Yeni gələn filtrli siqaretlər, mentollu siqaretlər tüstünü, dumanı daha dərinə çəkməyə, filtr tam bitənə qədər siqaret istifadəsinə və istifadə sayının artmasına səbəb oldu. Bu da gətirdi xərçəng sayısının artmağına, albino karsinomun artmasına. Siqaret insanın zəkasına, psixikasına və bütün orqanizminə ciddi zərbə vurur. Qətran heç yerə uçmur, o hopur insanın əllərinə, dərisinə, saçına, geyiminə, evdə siqaret çəkəndə mebel əşyalarına, pərdəyə, divarlara və insanlar, evin sakinləri o hava ilə yenə də tənəffüs edirlər və artıq o... üçüncülü siqaret çəkmə kimi çıxış edirlər. Elektron siqaret həqiqətən mi bizim səhhətimiz üçün az təhlükəlidir? Siqaretin əsas böyük təhlükəsi tərkibindəki nikotinlə bağlıdır ki, elektron siqaretdə də bu nikotin var. Yeniyetmələrə və gənclərə sosial şəbəkələrdə elektron siqaret elə təbliğ olunur. Sanki o su buxarı kimi, yəni onun tərkibində heç nə yox olmuş kimi. Son mərhələlərdə artıq daha kəskin, daha ciddi fəsadlara, eləcə də beyin qanamalarına, iflicilərə, mərkəzi sinir sisteminin bir çox xəstəliklərinə qədər gətirib çıxarda bilir. Biz də həkim olaraq, valideyn olaraq, bir ictimai fərd olaraq siqaretə yox deyirik. Siqaret çəkmək aludəçiliyi adətən yeniyetməlik və gənclik yaşından başlayır. Yeniyetmələr özlərini böyüklərə bənzətmək üçün, gənclər isə sanki bir-biri ilə bəhsə girirmiş kimi siqaret çəkməyə başlayır və bir müddətdən sonra artıq nikotin asılılığı yaranır. Təbii ki, siqaret insanın zəkasına, psixikasına və bütün orqanizminə ciddi zərbə vurur və bu zərər bəzən illər sonra özünü biruzə verir. Hamımızın ümumi anlayışımız var ki, siqaret və tütün məhsulları zərərlidir. Ancaq ətraflı şəkildə bu zərər nədən ibarətdir, qonaqlarımızla müzakirə edəcəyik. Sosial şəbəkələrdə aktiv reklam olunan və bununla da bizə təbliğ olunan, əslində güya orqanizmimiz üçün daha az zərərli bir vasitə kimi təqdim olunan elektron siqaret. Elektron siqaret həqiqətən mi bizim səhhətimiz üçün az təhlükəlidir? Bunu aydınlaşdırmaq üçün elmi tədqiqat Ağciyər Xəstəlikləri İnstitutunun pulmonoloqu Günay xanım Əliyeva ilə müzakirə edəcəyik. Bugünkü gün elektron siqaretlərin təbliğatı hətta yaşı az olan vətəndaşların arasında geniş şəkildə gedir. Doğrudan da mı onlar bizim üçün təhlükəsizdir? Doğrudan da mı onlar klassik siqaretlərlə müqayisədə səhhətimizə az zərər vurur? Bəli, elektron siqaretlərin əslində şüarı buydu ki, bizdə sadəcə nikotindir, maye formasındadır və adi siqaretin tərkibindəki 4500 dəfə olan zərərli maddələr bizdə yoxdur. Brulok şəklində, qələm şəklində, fleşka tipində, bir çox növlərdə, rənglərdə. Hər zövqə uyğun olan dırnaq arasında. Bəli, bəli. Diqqət çəkəcək. Tam marketingə uyğun bir vasitə olaraq daxil oldu həyatımıza. Amma özü ilə bərabər özünün fəsadlarını gətirdi, fəlakətlərini gətirdi. Gənclərin diqqətini cəlb elədi, bəli, bazar iqtisadiyyatına uyğun oldu. Lakin sağlamlığımıza ciddi zərərlərlə gəldi. Belə ki, özü ilə bərabər gətirən araşdırmalar bizə gətirdi. Heç də adisi digər tütün növlərindən geri qalmır. Bir pis vərdiş, digər pis vərdişi yaxşı eləmədi. Bu da özünün birinci növbədə nikotin asılılığını ki, bildiyimiz qədərlə ən ciddi asılılıq növlərindən biri nikotin asılılığıdır. Gənc yaşdan istifadəyə başlanılan elektron siqaret gələcəkdə adi siqaret istifadəsinin artmasına, qəlyan tipli, nargilə tipli tütün məhlumatlarının istifadəsinin artmasına, bu da özlüyündə spermatogenezə, qadınlarda yumurta hüceyrənin inkişafına və gələcəkdə əgər bunu istifadə edən bir anadırsa, hamilə qadındırsa, erkən düşüklərə, erkən doğumlara, anomaliyalı doğumlara səbəb olmağa başladı. Bu da özünün aqressiyasının, elektron siqaretində heç də obuslərdən geri qalmayan bir təsir olduğunu göstərdi bizə. Siqaretin əsas böyük təhlükəsi tərkibindəki nikotinlə bağlıdır ki, elektron siqaretdə də bu nikotin var. Və bilirsiniz, problem ondadır ki, yeniyetmələrə və gənclərə sosial şəbəkələrdə elektron siqaret
sigaret elə təbliğ olunur. Sanki o su buxarı kimi, yəni onun tərkibində heç nə yox olmuş kimi. Ancaq çox sağ olun, siz bugün məlumat verdiniz ki, elektron sigaretin zərəri təkcə nikotinlə yekunlaşmır, əziz tamaşaçılar. Gördüyünüz kimi orada dəfələrlə təhlükəli olan digər maddələr və qatqılar da var və bu qaçılmazdır. Günay xanım, baxın, filtrli siqaretlər. Ümumi götürsək, bu filtrli siqaretlər və buna bənzər vasitələrin insan orqanizminə zərəri, yenə deyirəm, ümumi götürsək, qlobal baxımdan doğrudan da mı klassik siqaretlərdən daha az təhlükəlidir? Deyərdim ki, bu şəkildə yox da, filtrli siqaretlər həm gələndə çox böyük təbliğat aparıldı. Zərərsizdir deyədim ki, daha asandı, filtri var, daha sizi yaxşı qoruyacaq, mentollu olması cəlb edici təsir bağışladı və həmin dövrdən də istifadəsi başladıqca, təbii ki, onun haqqında araşdırmalar da başladı ki, bizə nə gətirdi. Bəli. Filtrli siqaretlər 2006-cı ildən başlayaraq bazara daxil olan elektron siqaretlər, onlar bizim həyatımıza nə gətirdi və nə kimi yeniliklərlə, xeyirli və ya zərərli tərəflərindən bir gətirdi. Bu günümüzün ən qlobal problemlərindən biri olan xərçəng xəstəliyinin artmağında nə kimi rol oldu bu siqaretlərin? Öncəki siqaretlərin, filtrli siqaretlərin və ya elektron siqaretlərin araşdırma nəticəsi ortaya qoydu ki, əgər biz öncələri epidermoid xərçəngdən, ağcanib dermal xərçəngindən danışırdıqsa, indi adenokarsinomanın çoxluğundan danışırıq. Öz yerini bir növ verdi adenokarsinoma. Bu daha təhlükəli xərçəng növü deyilmi? Elədir, haqlısınız Elmir doktor. Bu daha təhlükəli, hansı ki müalicəyə yatımı daha zəifdir və yerləşmə yerinə görə onu aşkar etmək, ortaya qoymaq özü bəyən və axt aparır. Diagnostikası daha deyərdim ki, daha belə gizli, səthi bir simptomatikaya getdiyi üçün aşkar eləmək vaxtında müdaxilə eləmək şansımız azalırdı. Həkimlərin də, pasientlərin də xəbəri bu xəstəlikdən gec olur. Araşdırma nəticəsi bizə gətirdi, çıxartdı ki, əgər biz öncələri adi siqaretləri sona qədər çəkmirdi insanlar. Dadı acı idi, daha erkən fazada qoxusu deyərdim, xoş deyildi və bu onun istifadəsini məhdudlaşdırdı. Yeni gələn filtrli siqaretlər, mentollu siqaretlər tüstünü, dumanı daha dərinə çəkməyə, filtr tam bitənə qədər siqaret istifadəsinə və istifadə sayının artmasına səbəb oldu. Bu da gətirdi xərçəng sayısının artmağına, adenokarsinomanın artmasına. Bilirik ki, tütün vasitələrindən istifadə edənlər aktiv və passiv olmaqla iki qrupa bölünür. Və əgər bir insan özü siqaret çəkmirsə, lakin onun yanında kimsə bundan istifadə edirsə, o özü də passiv istifadəçi hesab olunur. Və passiv tütün istifadəsi heç də orqanizm üçün zərərsiz deyil. Və ələlxüsus, əgər söhbət körpü uşaqlardan və yaxud da hamilə qadınlardan gedirsə, həmin o tüstü onların və körpü uşaqların səhhət üçün çox ciddi problemdir. Və bu problemin mahiyyətini açıqlamaq üçün bizim qonağımız Kübra Fərəcova adına Elmi Tədqiqat Pediatriya İnstitutunun həkim pediatrı Gülnarə xanım İlyasovadır. Hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Əvvəla təşəkkür edirəm bu mövzuya toxunduğunuz üçün. Çünki siqaretin tərkibində, siqaretin dumanının tərkibində sübut olunmuşdu, araşdırılmışdı ki, 4000-ə qədər kimyəvi maddələr var və onların ən azı 43-ü kanserogendir, yəni xərçəng xəstəliyi yarada bilən maddələrdəndir. Amma bu maddələrin hamısını bugün burada sadalamayacaq. Bir neçəsini istəyirəm mexanizmini uşaqlara və ələlxüsus hamilə qadınlara təsirindən danışım. Təbii ki, bizim ölkədə ən birinci təhlükə mənbəyi kişilərdir, aktiv çəkicilər onlardır. Amma bir tərəfdən sevindirici haldır ki, qadınlar üçün vasitələrini istifadə eləmirlər. Amma bir digər tərəfdən də onun çox mənfi xüsusiyyəti var. Nəyə görə? Çünki siqaretdən çıxan duman, passiv siqaret çəkənlər, o filtrasiya prosesindən keçməyən dumanı tənəffüs etdikləri üçün iki qat zərərə bəli, məruz qalırlar. Bu da daha böyük təhlükədir passiv çəkənlər, aktiv çəkənlərə nisbətən. Tərkibindəki olan zərərli maddələrə gələndə ən sadəsi bizim bildiyimiz nikotindir təbii ki. Nikotinin ən birinci xüsusiyyəti odur ki, damar yığıcı xüsusiyyətə malikdir, təsirə malikdir. Və ələlxüsus bu nikotin hamilə qadına təsir edirsə, hamiləliyi bilirsiniz ki, döl qan dövranı vasitəsilə anadan qidalanır və təsəvvür edin ki, qidalanan damarlar
spazma uğrayıb, yəni damarı yığılıb və lazımı qədər qan dövranı dölə təmin oluna bilmir. Bu da oksigen çatışmazlığına gətirib çıxardır, gipoksiya dediyimiz bir termindir. Yəni gipoksiyanın özünün, təkcə gipoksiyanın yarada biləcək fəsadlar çox-çoxdur. Ona bir veriliş də sığmaz, bir kitab da yazmaq olar. Amma biz sadəcə nikotinlə danışırıq. Bəli. Və yaxud da tamaşaçıların xalq arasında daha çox yayıldığı üçün mən onların adlarını sadalayıram. Karbon monoksid xalq arasında dəm qazı kimi tanıdığımız. Sigaret dumanında dəm qazının tərkibində olan bir maddə də var. Hansı ki, nəyə görə oksigen çatışmazlığı yaradır insanda? Qan damarlarında, qanda oksigenin yerinə keçir. Ən sadə yolunun. Oksigenlə qan damarı, qan hüceyrəsi birləşməlidir ki, orqanizma oksigeni nəql etsin. Amma karbon monoksid oksigendən öncə o həmin qan hüceyrəsi ilə birləşdiyinə görə oksigen çatışmazlığı yaranır. Eritrositlər karbon monoksidlə daha asan əlaqəyə girə bilir və oksigen çatışmazlığı yaranır. Qanda lazımı qədər oksigen olmur ki, uşağı dölü oksigenlə təmin etsin. Və bunun nəticəsi nə ola bilər? İlk öncə hamiləliyin dayandırılması, yəni erkən hamiləliyin dayanması, daha sonra düşüklər, vaxtından əvvəl doğulmalar, inkişaf qüsurları uşaqda. Beyin inkişaf qüsurlarından tutmuş, ürəyə qədər tənəffüs sisteminin dovşan dudaq, qurdağızlıq, belə bir inkişaf qüsurları. Çox ciddi patologiyalar. Təbii ki, digər irəli yaşlarda xərçəngə qədər gətirib çıxarda bilər. Amma düşünün ki, bu uşaq doğuldu, çəkisi az ola bilər, inkişaf geriliyi ola bilər və hətta doğulandan sonra ananın südünə belə nikotin keçir və südün miqdarına belə təsir göstərə bilir. Hətta dünyada bir araşdırma aparıblar ki, statistik göstəricilərə görə erkən körpə ölümü deyə bir məfhum var, bir patologiya var. Tam sağlam bildiyimiz uşağın heç bir səbəb olmadan ölməsi. Və statistikaya görə məhz sigaret çəkən ailələrin uşaqları arasında bu ölüm daha çoxluq təşkil edir. Bu da təbii ki, zərərli maddələrin təsirindən irəli gələn bir şeydir. Daha sonra uşaqların inkişaf dövrlərinə nəzərə salsaq, məktəbə qədər yaşlara, məktəbə gedən yaşları, bu uşaqlarda tez-tez iltihabı xəstəliklər rast gəlinir. Bronxitlər, sinusitlər, pneumoniyalar. Çünki uşaqların ağciyərləri tam yetişməmiş olur. Və çox vaxt elə bilirlər ki, uşaq getdi, məktəbdə xəstələndi, soyuqladı, gəldi. Heç kəs onun səbəbini siqarətdə görmür. Amma uşaqların axı fiziyoloji xüsusiyyətləri var, ağciyərləri tam yetişməmiş olur. Onlar böyüklərə nisbətən daha tez-tez tənəffüsün sayı çoxdur. Onların tənəffüs yolları daha qısa, daha genişdir. Bunlar hamısı daha sürətlidir. Bəli, bunlar hamısı ona səbəb olur ki, bu tütün dumanından aldığı zərər 2 qat olur uşaqlara. Ona görə də uşaqlar tez-tez xəstələnirlər. Davamlı öskürəklər, davamlı bəlğəmlər, tez-tez qulaqların iltihabı xəstəlikləri, bronxitlər, pneumoniyalar, hətta asmaya qədər gətirib çıxardır. Çünki biz həkim olaraq valideynlərlə bir çox hallarda araşdırırıq ki, uşaq nədən öskürür, nəyə görə xəstələnir. Deyəndə ki, uşaq sağlamdır, yəni analizlərində, müayinələrində heç bir patologiya aşkarlanmadı. Çox güman ki, bu xarici amilin təsirindəndir. Düşünmək istəmirlər ki, bu məhz onların günahıdır. Çox qəribə bir fenomendir, rahatsızlığı günahıdır. Təbii ki, çünki əsasən ata evdə əgər sigaret çəkirsə, o fikirləşir ki, ailəmi qorumaq üçün çıxaram, eyvanda çəkərəm, tüstüyə məruz qalmamaq. Bəli, tüstüyə məruz qalmasın ailəsi, çıxır eyvanda çəkir, hətta bəziləri evə girəndən sonra əllərini də yuyurlar ki, düşünürlər ki, qoruyurlar ailələrini. Amma biz dediyimiz passiv siqaret çəkmə ikincilidir. Hal-hazırda artıq üçüncülü siqaret çəkmə termini də var. O da məhz siqaret çəkən insanın o dumanda olan maddələrə hamısı uçmur. Üçüncü bir maddə qətran. Qətran heç yerə uçmur. O hopur insanın əllərinə, dərisinə, saçına, geyiminə, evdə siqaret çəkəndə meybəl əşyalarına, pərdəyə, divarlara və insanlar, evin sakinləri o hava ilə yenə də tənəffüs edirlər və artıq üçüncülü siqaret çəkmə kimi çıxış edirlər. Biz valideynlər, biz böyüklər uşaqlara tütün çəkməyə qarşı mübarizə aparmamalıyıq. Biz onlara sadəcə örnək olmalıyıq. Uşaqlar bilirsiniz ki, ailənin güzgüsüdür. Nə görürsə, onu da təkrarlayır. Ona görə, əgər ailədə o dumana məruz qalmasa, valideynlərin o hərəkətini görməsə, mənə elə gəlir ki, təkrarlamazlar. Çünki yenə də statistik məlumatlara əsasən, siqaret çəkən ailədə böyüyən uşaq daha böyüyən dövrdə, yeniyetmə dövrdə
daha tez başlayır yenidə sigara çəkməyə. Çünki bu bir dövran, qüsurlu dövran yaranır. Valideyninlən görür, bəlkə haçansa yeniyetmə dövründə başlamalıymış sigara çəkməyə. Çünki bilirsiniz, yeniyetmələr biraz maraqlıdırlar belə şeylərə. Daha erkən başlayırlar çəkməyə. Tütündən istifadə edirlər və tütündən sonra da daha zərərli vərdişlərə qədər gedib çıxa bilər. Ona görə düşünürəm ki, biz örnək olmalıyıq balalarımızı, uşaqlarımızı. Çünki öz sağlamlığımızı düşünməklə biz ailəmizin sağlamlığını qoruyuruq. Gözəl bir atalar deyimi var ki, uşaqları sözlə deyil, əməlinizlə tərbiyə eləməlisiniz, düzgün öyrənədirlər. Və mən düşünürəm ki, sizin bu verdiyiniz məlumat kifayət qədər böyük bir motivasiyadır ki, ailə üzvləri yəqin ki, bəzən açıq etiraf eləyək ki, biz özümüz üçün eləmədiyimiz bir işləri, özümüzə qurban vermədiyimiz bir işləri evladlarımız üçün böyük məmnuniyyətlə qurban verməyə hazırıq. Bəlkə düşünürəm, sırf evladlarının xatirinə ailədə tütündən istifadə edən, hətta ola bilər baba, yəni müxtəlif ailə üzvləri ola bilər də. Onlar üçün çox güclü bir motivasiya olar ki, sevimli nəvələri və yaxud da evladları üçün bu zərərli vərdişə yox desinlər. Biz də həkim olaraq, valideyn olaraq, bir ictimai fərd olaraq siqaretə yox deyirik. Adətən siqaretin zərərli təsirləri haqqında danışanda ilk öncə hamı ağciyər və tənəffüs sistemini düşünür. Əslində isə tütün vasitələri bizim bütün orqanizmimizə, psixikamıza və bütün orqanlarımıza mənfi təsir göstərir və baş beyin sinir sisteminə olan zərərli təsiri müzakirə eləmək üçün Binəqədi Tibb Mərkəzinin həkim terapevti Sevinç xanım Ağayeva ilə müzakirə edəcəyik. Sevinç xanım, doğrudan da tütün vasitələri istər aktiv siqaret çəkmə olsun, istərsə də pasiv. İnsanın ruhuna və cisminə çox ciddi təhlükədir. Bəs baş beyin necə? Biz çox gözəl deyirik ki, bütün orqanizmimizi beynimiz idarə edir. Belə mühüm orqan üçün tütün vasitələrinin, siqaretin tüstüsü nə dərəcədə zərərlidir? Müasir cəmiyyətimizdə bəşəriyyətin ən böyük problemlərindən və hətta deyərdim ən böyük bəlalarından biri tütündən istifadədir. Baxmayaraq ki, son dövrlərdə xüsusilə tütünün insan orqanizminə zərərli təsirləri müxtəlif kütləvi informasiya vasitələrində, radio və televiziya verilişlərində mütəmadi olaraq təbliğat kampaniyaları aparılsa da, təəssüf hissi ilə qeyd etməliyəm ki, hər il tütündən istifadə edənlərin sayı durmadan artır. Tütünün zərərindən təkcə bizim tənəffüs orqanlarımız zərər görmür. Eləcə də daha həyati vacib olan orqanlarımızdan sayılan ürək qan damar sistemi və beyin də tütünün zərərinə qarşı, deməli, öz mənfi təsirlərinə qarşı məruz qalırlar. Ümumiyyətcə bildiyimiz kimi insanda asıllıq yaradan tütünün tərkibindəki nikotindir. Eyni zamanda siqaret tüstüsünün tərkibində karbon monoksid adlanan zəhərli maddə vardır ki, bu da birbaşa orqanizmdə deməli qan damarlarının oksigenə olan deməli tələbatını, oksigenlə olan təchizatını pozur və son nəticədə qanın yenə qatılaşmasına və toxumalara artıq oksigen gedəcək, paylanacaq oksigenin, deməli, oksigen tələbatını ümumiyyətcə ləngidir, oksigenin paylanmasını ləngidir. Və bu da ilk mərhələlərdə, məsələn, yuxu pozğunluğu, baş ağrıları, baş gicəllənmələr, müxtəlif əsəb xəstəlikləri, qavramanın zəhifləməsi, yaddaş pozğunluqları kimi özünü göstərsə də, son mərhələlərdə artıq daha kəskin, daha ciddi fəsadlara, eləcə də beyin qanamalarına, ifliclərə, mərkəzi sinir sisteminin bir çox xəstəliklərinə qədər gətirib çıxarda bilir. Sevinç xan, bu həmçinin passiv tütün istifadəçilərinə də aiddir. Qeyd eləməliyəm ki, o passiv tütün çəkmə də eynən
aktiv tütün çekenlerdeki kimi eyni zərəri, deməli onların da orqanizmi bunu hiss edir. Sevinç xan, praktikanızda nə müşahidə edirsiniz? Biz bilirik ki, baş ağrılarından əziyyət çəkən pasiyentlər çoxdur. Əslində bu bir çox hallarda psixosomatik bir vəziyyətdir. Amma siz nə müşahidə edirsiniz? Baş ağrılarından sizə müraciət edən pasiyentlərin arasında siqaret çəkənlərin faizi yüksəkdir mi, yoxsa yox? Çox təəssüflə qeyd edərdim ki, bu faiz doğrudan da çoxdur. Ümumiyyətcə, araşdırmalar göstərir ki, tütünün orqanizmə zərərli təsirləri nəticəsində yaranan xəstəliklər bütün xəstəliklərə aiddir, yəni bayaqdan saydığımız. Bunlar siqaret çəkənlərlə çəkməyənlər arasında müqayisədə 30% tütündən istifadə edənlərdə daha artıqdır. Bu eləcə də baş ağrılarına da aiddir. Xüsusilə deməli, kişi pasiyentləri daha çox bizdə deməli, müraciət edirlər. Onların problemlərini araşdıranda demək olar ki, 80%-nin tütündən istifadə etdiyi aşkarlanır. Və acınacaqlı bir haldır ki, son dövrlərdə ümumiyyətli gənclərin siqaret tütündən istifadə halları da daha artır. Və onlar bizə müraciət eləyəndə, yəni biz baxırıq ki, əslində bu çox gənc yaşda ona uyğun olmayan şikayətlərlə bizə müraciət eləyir. Yuxu, kəskin şəkildə yuxu pozğunluğu, baş ağrıları, kəskin zəiflik və müşahidə edirik ki, biz onlardan anamnez toplayanda məlum olur ki, onların da demək olar ki, yüksək faizi tütündən istifadə edirlər. Və sonda bir məlumatı ümumiyyətçi bildirmək istəyərdim ki, demək bu İmumdünya Səhiyyə Təşkilatının artıq rəsmi şəkildə açıqlamalarına görə dünyada hər il dünyasını dəyişənlərin təxminən 5 milyondan çoxu ümumiyyətcə tütünün təsiri, məhz tütünün təsiri nəticəsində yaranmış xəstəliklərdən olması artıq sübut olunub. Və sonda bunu da qeyd eləmək istəyərdim ki, bizim necə deyim, Allahın bizə əmanət etdiyi can sağlığımız qorumaq üçün, can sağlığımızı qorumaq üçün bir mənalı şəkildə hamılıqla birlikdə tütünə yox deyək. Gəlin həyəcan təbili çalaq və hamılıqla siqaretə yox deyək. Elə indicə bu saniyə bizi addım-addım ölümə yaxınlaşdıran siqaretlə vidalaşaq. Sintetik madde.